Könlüm keçir Qarabağdan, gəh bu dağdan, gəh o dağdan. Axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şikəstəsi. Bəli, Qarabağı musiqisiz, musiqini isə Qarabağsız təsəvvür etmək çətindir. Cabbar Qaryağdının, Seyid Şuşinskinin, Qurban Pirimovun adı kimə tanış deyil? Bəs bizim unudulmaz bəstəkarımız, Böyük Üzeyir, o da bu dağların oğlu idi. Şuşa, Qarabağ, bütün Azərbaycan onun vüsətli sənətini müqəddəs Ərmağan kimi qoruyub saxlayır. Bu evdə isə onun nəfəsi qalıb. Bizim bülbülümüz, vokal sənətimizin fəxri ilk zəngüləsini burada vurub. Xalqımızın böyük müğənnisi ilk dəfə musiqiyə bu evin divarları arasında qovuşub. Bəli, Qarabağımızı musiqisiz, musiqimizi isə Qarabağsız təsəvvür etmək doğrudan da çətindir.